Keçən bir videomuzda Qurandakı sözlərin oxunuşunda çıxardığı səsləri ilə özünü ifadə etməsindən ətraflı danışdıq. Bu, həmin videonun ikinci hissəsidir. Hətta o videonu çəkəndən sonra daha çox örnək varmı deyə ayələrə baxmağa başladıq. Və qarşımıza çox təəccübləndiyimiz ayələr çıxdı. Örnək olaraq, Vaqiə surəsi 83-cü ayənin məalında "Dan boğaza gəldikdə onu geri qaytarın görək" deyə bəhs olunur. Həmin ayənin ərəbcəsinə baxsaq, "Fələvlə izə bəlağatil hulqum" kimi ifadə olunur. Diqqət etsək, sanki doğrudan da ayədə "Fələvlə izə" hissəsində normal səs ilə bizə oxudulur. Bəlağatil dedikdə gücü boğaza gətirir, sanki boğaza bir ağırlıq çökür. Hulqum dedikdə isə boğaza gətirdiyi gücü çölə çıxardır. Ayə birbaşa bizə meydan oxuyur. Fələvlə izə bəlağatil hulqum. Dan boğaza gəldi, amma geri qaytara bilmədik. Başqa bir örnək. Məsələn, Ənam surəsi 125-ci ayənin məalına baxdıqda, Allah kimi doğru yola yönəltmək istərsə, onun köksünü İslam'a açar deyə bəhs olunur. Ərəbcəsinə baxdıqda cümlənin sonunda köksünü İslam'a açar hissəsi köksümüzə açıb nəfəs aldırır kimi "Ey yəhdiyahu yəşrah sadrahu lil-İslam" deyə ifadə olunur. Həmin ayənin ikinci cümləsinə baxsaq, kimi də azdırmaq istərsə, onun da köksünü göyə çıxarmışcasına daraldar, sıxar deyə tam tərsindən bəhs olunan ayənin ərəbcə oxunuşu isə sanki doğrudan da boğazımızı sıxıb nəfəsimizi kəsirmiş kimi "Kəənnəmə yəssə'du fis-səmə" deyə ifadə edilir. Baxırıq ki, tam da yerində köksümüzü açmaqdan danışan ayədə "Yəşrah sadrahu" deyə ifadə olunur, nəfəs aldırır. İkinci cümlədə köksümüzün daralmağından, sıxılmağından danışanda "Yəssə'du" deyə sanki boğazımızı sıxırmışcasına ifadə olunur. Quranın bütün hərfi, kəlməsi, cümləsi Allah kəlamı olduğunu açıq şəkildə göstərir.